Yemen ümumiyyətlə İsrailin hücum etməyəcəyi ilə bağlı, cavab verməyəcəyi ilə bağlı olan variantı istisna edirəm və düşünmürəm ki, İsrail buna cavabsız qalsın. Çünki bu İsrailin nüfuzu üçün də kifayət qədər önəmlidir və eyni zamanda Netanyahu hakimiyyətinin daxildə olan narazılıqların yatırması üçün də bu bir mənalı şəkildə həyata keçirilməlidir. Amma bugün üçün, sabah üçün, qısa müddətdə düşünülməmiş hər hansısa bir addım atılacağını da düşünmürəm. Çünki İsrail... Siz düşünürsünüz ki, İsrailin vaxt limiti azdır, o qədər çox deyil. Onsuz İsrail hadisələrin kifayət qədər gərginlik fazasında qalmasında maraqlıdır. Bu açıq və bir mənalı şəkildə ifadə edəcəyimiz bir mövqeydir və bu fazanın qorunub saxlanılması İranla münasibətlərdə gərginlikdən və böhrandan da kifayət qədər asılıdır. Amma hansı istiqamətdə hədəf alacaq? İqtisadi hədəflər mi daha çox önəmlidir, yoxsa burada hərbi hədəflər mi daha çox önəm daşıyır? Yəni İran ərazisində hər hansı bir formada nüvə bazasının, eyni zamanda bununla bağlı olan tədqiqat mərkəzlərinin hədəf alınması mı İsrail üçün önəmlidir, yoxsa neft və qaz ehtiyatları ilə bağlı olan hədəflər daha çox ön plana çıxır ki, bu kifayət qədər ziddiyyətli və eyni zamanda təhlükəli məqamdır. Çünki dünya neft bazarında neftinin qiymətinin qalxmasına da gətirib çıxarda biləcək. Sizin dediyiniz kimi geniş maşdablı bir regional müharibəyə təkan verə bilər. Və bu da heç arzu olunan deyil. Həm İsrail üçün arzu olunan deyil, həm də onun region üçün müttəfiqlərinə görə də arzu olunan deyil. Və düşünmürəm ki, Amerika Birləşmiş Ştatları ilə bununla bağlı arxada razılıq olsun. Amma atılacaq addımlar gözlənləndi və düşünürəm ki, sürpriz xarakterli İrana münasibətdə ya proksi qrupların hədəf alınması, ya da daxildə sizin dediyiniz kimi terror aktlarının həyata keçirilməsi, ya da ki, İran üçün ən böyük məsələ İsrail tərəfindən nüvə proqramı ilə bağlıdır. Bununla bağlı olan bazaların hədəf alınması İrana verilə biləcək ən önəmli və böyük... Bəli, böyük bir mesaj olabilir. Zaten cevablar proksi kuvvələrə verildiyinə görə İran cevap verir. İranın vurulmasında birbaşa İsrailin marağı yoxdur. İsrail yaxşı anlayır ki, İranla müharibə, iki dənə lider dövlətin bir-biri ilə didişməsi digər bir dövlətin ortaya çıxması ilə nəticələnəcək. Gəldi ki, indi nə zaman vuracaq məsələsinə, İsrail bunu cavabsız qoymaz, heç vaxt da qoymayıb. Sadəcə indi Həması təmizlədi mi? Demək olar, qəza sektorunda səs gəlmir. İndi Hizbullaha keçib. Livan Hizbullah məsələsində o çayın sahilinə çıxdı mı? Tökəcək oradan uzaq tərəfə. Ondan sonra düşünüləcək, həm də İsraildə yaxın günlərdə bir milli bayram və s. də var. Hal-hazırda İsraildə bayram günləridir. Bayram əhval ruhiyyəsi olmasa da bayram günləridir. Həm də niyə bölünsün ki, həm Hizbullahla Livan ərazisinə girsin, həm də belə deyək, İrana qarşı müqavimət, bu bölünməz olar, qüvvələri parçalayaq. Ona görə də burada Hizbullahı həll etdikdən sonra, İranın müəyyən, belə deyək ki, məhdud, amma hərbi hədəfləri, ambarlar ola bilir, nüvə tədqiqat institutları ola bilir, İran ərazisində sepaha aid olan 6 dənə vura biləcəyi briqada var, 17 dənə nüvə tədqiqat mərkəzi var. Bax, onların vurulması orta perspektiv deyək də.